Harbi Tele kanalında yayımlanan həmin zar verilişində aparıcı zar Kamal ilə klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu arasında mübahisə yaşanıb. Biqaz xəbər verir ki, Zaur Kamal verilişdə qonaq olan əməkdar artist Könül Kərimova ilə söhbəti zamanı Hüseynin səsini eşidib və "Qardaş, səsin gəlir, qulağım batır. O nə idi? Girişdə də bəbəyim, sonra yenə bəbəyim" mahnısını sintez elədin, deyib. Klarnet ifaçısı isə aparıcının sözlərinə qəzəblənib və bunları söyləyib. "O mənim öz sintezimdir. Xoşuna gəlmədi, uşaqlara mahnını deyirəm, başqa söz danışmıram. Növbəti qonaq gələndə bilək nə ifa edəcəyik. Artıq ikinci dəfədir ki, bu hal təkrarlanır. Allah razı olsun. Yekə oğlansan, cəmaat baxır, verilişdir. Evdə deyilik, onu niyə belə elədin, bunu niyə belə elədin? Məndən yaxşı biləcəksən." O daha sonra klarnetini də götürərək efiri tərk edib.